Azerbaycan Respublikası'nın prezidenti, silahlı kuvvetlerin Ali Başkomandanı Cenab İlham Aliyev. Türkiye Respublikası'nın prezidenti Cenab Recep Tayyip Erdoğan. Cenab Azerbaycan Respublikası'nın prezidenti, Cenab Türkiye Respublikası'nın prezidenti, koşullar vətən müharibəsində qələbəyə həsr olmuş zəfər paradına düzülüb Müdafiə Naziri General Polkovnik Zakir Həsənov. Salam, asker. Azerbaycan Respublikası'nın prezidenti, silahlı kuvvetlerin Ali Başkomandanı Cenab İlham Aliyev. Hörmətli Türkiye Cumhuriyeti'nin Cumhurbaşkanı, aziz kardeşim Recep Tayyip Erdoğan, aziz hərbiçilər, hörmətli qonaqlar, hanımlar və cənablar. İlk növbədə xahiş edirəm ki, vətən müharibəsində həlak olmuş
şəhidlərimizin əziz xatirəsi bir dəqiqə sükutlə yad edilsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bugün tarixi bir gündür. Bugün azadlıq meydanında zəfər paradı keçirilir. Mən çox şadam ki, bu paradda mənim dəvətimi qəbul edərək Türkiyə Cumhuriyyətinin Cumhurbaşqanı, əziz qardaşım Rəcəb Tayyip Erdoğan iştirak edir. Eyni zamanda Türkiyədən gəlmiş böyük nümayəndə heyəti iştirak edir və Türk əskər və zabitləri iştirak edir. Bu bir daha bizim birliyimizi, bizim dostluğumuzu, qardaşlığımızı göstərir. Vətən müharibəsinin ilk günlərindən, daha doğrusu ilk saatlarından biz Türkiyənin dəstəyini hiss edirdik. Türkiyə Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğan ilk saatlarda Azərbaycanın haqq işinə öz dəstəyini verdi. Onun açıq, bir mənalı və sərt açıqlamaları Azərbaycan xalqını çox sevindirdi. Mənim qardaşım demişdir ki, bu müharibədə Azərbaycan haqlıdır. Demişdir ki, Azərbaycan tək deyil və Türkiyə hər zaman Azərbaycanın yanındadır. Bu, birliyimizin, qardaşlığımızın təzəhürüdür. Türkiyənin Azərbaycana verdiyi siyasi və mənəvi dəstək hər bir Azərbaycan vətəndaşını qürurlandırır, sevindirir və bugün biz birlikdə zəfər paradında iştirak edərkən bir daha bizim birliyimizi həm xalqlarımıza, eyni zamanda bütün dünyaya göstəririk. 44 gün ərzində Azərbaycan parlaq qələbə qazanaraq Ermənistanı məğlub etdi. İşğala son qoydu. Bu 44 günün hər günü bizim şanlı tariximizdir. Hər gün Azərbaycan ordusu irəli gedirdi. Hər gün yeni şəhərlər, kəndlər, qəsəbələr, yüksəkliklər azad edilirdi. Azərbaycan əskəri, Azərbaycan zabiti bir amalla vuruşurdu ki, bu işğala son qoyulsun, bu haqsızlığa son qoyulsun, ədalət zəfər çalsın, tarixi ədalət zəfər çalsın və buna nail olduq. Azərbaycan 30 ilə yaxın işğal altında yaşayırdı. 90-cı illərin əvvəllərində Ermənistanın Azərbaycana qarşı işğalçılıq siyasəti torpaqlarımızın işğal altına düşməsinə səbəb olmuşdur. Əslində, Ermənistanın aqressiv təcavüzkar siyasəti hələ 80-ci illərin sonlarından başlamışdır. O vaxt indiki Ermənistan Respublikasında yaşamış 100 minlərlə azərbaycanlı öz dədə-baba torpaqlarından didərgin salındı. Zəngəzur, Göyçə, İrəvan mahalı bizim tarixi torpaqlarımızdır. Bizim xalqımız bu torpaqlarda əsrlər boyu yaşayıb. Ancaq Ermənistan rəhbərliyi o vaxt 100 minlərlə azərbaycanlı öz doğma torpaqlarından didərgin salmışdır. Ondan sonra Dağlı Qarabağda eyni mənzərə müşahidə olunurdu. Ermənistan tərəfi zor gücü ilə Azərbaycanın dinç əhalisinə qarşı hərbi cinayət törətmişdir. Xocalı soyqırımı törətmişdir. Ondan sonra Şuşa şəhərinin 92-ci ilin may ayında və Laçın şəhərinin işğala məruz qalması Ermənistanla Dağlı Qarabağ arasında coğrafi bağlantı yaratmışdır. 93-cü ilin aprel ayında Kəlbəcər rayonunun işğal altında düşməsi bizim vəziyyətimizi daha da ağırlaşdırdı və faktiki olaraq sonrakı işğalçılıq siyasətinin davam etdirilməsinə səbəb oldu. Biz uzun illər bütün beynəlxalq tədbirlərdə bu məsələ ilə bağlı həqiqətləri çatdırırdıq. Böyük iş aparılmışdır və bu işin səmərəsi oldu. Baxmayaraq ki, biz ərazi bütövlüyümüzü döyüş meydanında qazandıq. Hesab edirəm ki, son illər ərzində apardığımız siyasi və diplomatik səylər öz bəhrəsini verdi.
bütün aparıcı beynəlxalq təşkilatlar Azərbaycanın ərazi bütövlüyünü tanıdı və bunu dəstəklədi. BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi, BMT Baş Assambleyasının qətnamələri, İslam Əməkdaşlıq Təşkilatı, Qoşulmama Hərəkatı, Avropa Parlamenti və digər təşkilatlar Azərbaycanın haqq işini dəstəklədi. Beləliklə, münaqişənin həlli üçün hüquqi zəmin yaradılmışdır. Eyni zamanda bizim məqsədyönlü səylərimiz nəticəsində münaqişə ilə bağlı, Qarabağın tarixi ilə bağlı dünya ictimaiyyətinə dolğun məlumat çatdırıldı. Ermənistanın yalançı təbliğatına son qoyuldu və bütün dünya gördü ki, Qarabağ bizim əzəli tarixi torpağımızdır. Əsrlər boyu Azərbaycan xalqı bu torpaqlarda yaşayıb, qurub, yaradı. Eyni zamanda bütün dünya görüb ki, beynəlxalq hüquq baxımından Dağlı Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir. Biz bu il ərzində güc topluyurduq. Həm siyasi müstəvidə, beynəlxalq təşkilatlar çərçivəsində, ölkə daxilində biz iqtisadiyyatımızı gücləndirirdik. Biz ordumuzu gücləndirirdik və bunun nəticəsində Azərbaycan son illər ərzində çox uğurlu inkişaf yolu keçmişdir. Və ildən ilə bizim üstünlüyümüz özünü daha qabarıq şəkildə bürüzə verirdi. Ermənistan bizimlə rəqabət apara bilmədi və mən dəfələrlə son 17 il ərzində demişdim ki, Ermənistan öz xoşu ilə bizim torpaqlarımızdan öz işğalçı qüvvələrini çıxarmasa, hərbi yollarla biz bu məsələni həll edəcəyik. Və 2003-cü ildə prezident vəzifəsinə seçiləndə bizim konstitusiyamıza və müqəddəs Qurani Kərimə əl basaraq and içmişdim ki, Azərbaycanın ərazi bütövlüyünü qoruyacam. Və bugün böyük qürur hissi ilə deyə bilərəm ki, Azərbaycan öz istədiyinə nail oldu, tarixi ədaləti bərpa etdi, beynəlxalq hüququ bərpa etdi. Biz dünyada gedən prosesləri diqqətlə izləyirik və görürdük ki, son illərdə beynəlxalq hüquq norma və prinsiplər köbudcasına pozulur. Bəzi ölkələr güc tədbiq edərək öz məqsədlərinə çatılır. Beynəlxalq hüquq kağızda qalır. BMT Təhlükəsizlik Şurasının qətnamələri kağızda qalır. Belə olan halda münaqişənin hərbi yollarla həll edilməsi qaçılmaz idi. Bundan əlavə, son illər ərzində, xüsusilə son 2 il ərzində Ermənistanın təhribatçı addımları, bəyanatları, hərəkətləri müharibəni qaçılmaz etmişdir. Ermənistan rəhbərliyinin çox zərərli və təhlükəli bəyanatları demək olar ki, danışıqlara son qoymuşdur. Qarabağ Ermənistandır deməklə Ermənistan rəhbərliyi danışıqlara son qoymuşdur. Bizim tarixi torpaqlarımızda xaricdən gətirilmiş erməniləri məskunlaşdırmaq hərbi cinayətdir. Beynəlxalq konvensiyalara ziddir. Bu faktiki olaraq danışıqlara son qoyurdu. Danışıqları mənasız edirdi. Və biz bunu görürdük, hiss edirdik və öz sözümüzü beynəlxalq kürsülərdən dünya ictimaiyyətinə çatdırırdıq. Bu ilin sentyabr ayında müharibəyə 3 gün qalmış BMT Baş Assambleyasının kürsüsündən mən demişdim ki, Ermənistan yeni müharibəyə hazırlaşır və Ermənistan dayandırılmalıdır. Və belə də oldu. Və bu il bizə qarşı 3 dəfə hərbi təhribat törədildi. İyul ayında Ermənistan-Azərbaycan dövlət sərhədində hərbi təhribat törədildi və Ermənistan bizim torpaqlarımızı işğal etmək istədi. Amma layiqli cavab alaraq biz onları yerinə oturtduq. Avqust ayında diversiya qrupu Azərbaycana göndərildi. O diversiya qrupu da zərərsizləşdirildi və nəhayət 27 sentyabr günündə bizim kəndlərimiz artilleriya atəşinə məruz qalmışdır. Bizim hərbi mövqələrimiz artilleriya atəşinə məruz qalmışdır. Mülki şəxslər arasında, hərbçilər arasında itkilər olmuşdur. Və biz dedik, yetər artıq. Bu işğala son qoyulmalıdır və son qoyulacaqdır. Və mən
Ali Başkomandan kimi emir verdim ki, Azerbaycan əskeri irəli, torpağımızı azad etməliyik, işğala son qoymalıyıq, işğalçını cəzalandırmalıyıq və belə də oldu. 44 gün ərzində Azerbaycan istədiyinə nail oldu, ədaləti bərpa etdi. Hər gün bizim şanlı tariximizdir. Hər gün Azerbaycan irəli gedirdi. 44 gün ərzində bir gün də olmamışdı ki, biz geri çəkilək. Biz Ermənistanın 30 ilə yaxın müddət ərzində qurduğu istehkamları yararaq keçmişdik. Bu istehkamlar elə qurulmuşdur ki, Azərbaycan oradan keçə bilməsin, əskərimiz oradan keçə bilməsin. Eyni zamanda Dağlı Qarabağ ərazisinin coğrafi reliefi də Ermənistan tərəfi üçün daha əlverişli idi. Böyük qəhrəmanlıq, şücaət göstərərək Azərbaycan əskər və zabiti şərəfli missiyanı yerinə yetirdi və öz doğma torpaqlarını işğalçılardan azad etdi. Cəbrayıl, Füzuli, Zəngilan, Qubadlı rayonları, eyni zamanda Suqovuşan qəsəbəsi, Hadrut qəsəbəsi, Xocalı rayonunun bir hissəsi, Kəlbəcər rayonunun bir hissəsi, Murovdağ silsiləsi, Laçın rayonunun canub hissəsi, strateji yüksəkliklər döyüş meydanında düşməndən azad edildi. Orada Azərbaycan bayrağı qaldırıldı və şanlı müharibəmizin yekunu da Şuşa şəhərində vuruldu. Noyabrın 8-də Şuşa şəhərinin azad edilməsi tarixi nailiyyətimizdir. Şuşa işğal altına düşmüş birinci şəhərimiz idi və işğaldan azad olunan sonuncu şəhər oldu. Şuşa düşməndən azad olunandan sonra düşmənin beli qırıldı. Düşmən təslim olmağa məcbur etdi. Şuşanın azad edilməsi tarixi hadisədir. Bizim ordumuz, qəhrəman evladlarımız dağlardan, dərələrdən, meşələrdən, cığırlardan keçərək sıldırım qayaları qət edərək qayalar vasitəsilə dırmaşa-dırmaşa Şuşaya qalxaraq orada Əlbəha döyüşündə düşməni məhv etdi. Azərbaycan bayrağını Şuşada qaldırdı və ondan bir gün sonra daha 70 kənd işğalçılardan azad ediləndən sonra Ermənistan artıq təslim oldu. Ağ bayraq qaldırdı, diş çöktü, öz layiqli cəzasını aldı və imdad dilədi. Biz Ermənistanı döyüş meydanında məhv etdik. Biz ermənilər tərəfindən uzun illər yaratdıqları mifi darmadağın etdik. Onlar öz ordusu haqqında yalan məlumat ötürərək mif yaratmışlar. Sanki Ermənistan ordusu yenilməz ordudur. Cəmi 44 gün ərzində Ermənistan ordusu məhv edildi. Hərbi texnikası məhv edildi, canlı qüvvəsi məhv edildi və Azərbaycan öz gücünü göstərdi, öz qüdrətini göstərdi. Mən demişəm ki, biz güc toplayırdıq və bu gücü toplamışıq. Biz bu qələbəni həm peşəkarlıq, qəhrəmanlıq hesabına, eyni zamanda milli ruh hesabına qazanmışıq. Biz haqlıydıq. Haqq, ədalət bizim tərəfimizdə idi. Və bizim əskər və zabitlərimiz hücuma keçəndə bir amalla yaşayırdı ki, öz doğma torpaqlarını işğalçılardan azad etsin. Və noyabrın 10-da Ermənistan məcbur olub kapitulyasiya aktına imza atıb və bu kapitulyasiya aktına görə bir güllə atmadan Kəlbəcər, Laçın və Ağdam rayonları Azərbaycana qaytarıldı. Azərbaycan bayrağı orada qaldırıldı. Bu, onu göstərir ki, biz müharibəni həm döyüş meydanında, həm siyasi müstəvidə qazanmışıq.
Halbuki bir çoxları xüsusilə bu məsələ ilə məşğul olan vasitəçilər dəfələrlə demişdilər ki, münaqişənin hərbi həlli yoxdur. Amma biz sübut etdik ki, münaqişənin hərbi həlli var. Əks təqdirdə bu nə hərb, nə sülh vəziyyəti elə bundan sonra da 30 il davam edə bilərdi. Nə qədər biz buna dözə bilərdik? Nə qədər səbr göstərə bilərdik? Dəfələrlə mən demişdim ki, Azərbaycan xalqının səbri tükənib və əgər Ermənistan öz xoşu ilə işğal edilmiş torpaqlardan çıxmasa, biz onları oradan qovacağıq. Onlar rədd olmalıdırlar bizim torpaqlarımızdan. Bunu mən müharibədən əvvəl və müharibə dövründə demişəm. Xalqa müraciətlərdə demişəm. Xarici mətbu orqanlarına verdiyim müsahibələrdə demişəm. Dedim ki, rədd olmalıdır Ermənistan bizim torpaqlarımızdan. Öz xoşu ilə etiraf etməlidir və çıxmalıdır. Əks təqdirdə sona qədər gedəcəyik və sona qədər getdik. Ona görə biz döyüş meydanında qələbə qazandıq. Ondan sonra siyasi müstəvidə qələbə qazandıq. Düşməni məcbur etdik ki, o Kəlbəcər, Laçın və Ağdam rayonlarını azad etsin və bizim torpaqlarımızı tərk etsin. Bu zəfər tarixi zəfərdir. Azərbaycan xalqı bu günü 30 ilə yaxın müddət ərzində gözləyirdi. 30 ilə yaxın müddət ərzində əmri gözləyirdi. Ali Baş Komandanın əmrini gözləyirdi. Və mən dəfələrlə Azərbaycan xalqına müraciət edərkən deyirdim ki, biz daha güclü olmalıyıq və nəyi, nə vaxt, necə etmək lazımdır, biz bilirik. Və həyat bunu göstərdi ki, vaxtı-vaxtında atılmış addımlar bütün gücümüzü səfərbər edib, bir dəmir yumruq yaradıb düşmənin başını əzdik. Müharibə dövründə mən deyirdim ki, bizim dəmir yumruğumuz həm birliyimizi, həm də gücümüzü təcəssüm etdirir. Və bu dəmir yumruq düşmənin belini qırdı, düşmənin başını əzdi. Və bugün biz qəhrəman xalq kimi bu bayramı qeyd edirik. Azərbaycan müzəffər ordusu öz tarixi missiyasını yerinə yetirdi. Ermənistanı məğlub etdi. Ermənistan ordusu demək olar ki, yoxdur, məhv edilib. Və bundan sonra əgər erməni faşizmi bir daha baş qaldırsa, nəticə də eyni olacaq. Yenə Azərbaycan dəmir yumruğu onların belini qıracaq. İndi isə bizim üçün yeni dövr başlayır. Quruculuq dövrü. Mənfur düşmən bütün işğal edilmiş torpaqları yerlə yeksan edir. Burada artıq bu məlumat hər kəsdə var. Video görüntülər var. Mənim azad edilmiş ərazilərə səfərlərim bunu göstərir. Bütün binalar dağıdılıb. Bütün tarixi abidələr, məscidlər, qəbirlər, məzarlıqlar mənfur düşmən tərəfindən dağıdılıb. Biz onların hamısını bərpa edəcəyik. Artıq bərpa işləri başlanmışdır. Mən bir də Azərbaycan xalqının qəhrəmanlığını dilə gətirmək istəyirəm. Mənfur düşmən döyüş meydanında məğlubiyyətə uğrayarkən mülki əhaliyə qarşı hərbi cinayətlər törədib. Bizim şəhərlərimizi ballistik raketlərlə, fosfor bombalarla, kaset bombalarla atəşə tutub. Bu namərd atəş nəticəsində 100-ə yaxın mülki vətəndaş, onlar arasında uşaqlar, qadınlar həlak olublar. 400-dən çox mülki vətəndaş yaralanıb, 5000-dən çox ev dağıdılıb, ya da ki, bu evlərə ziyan vurulub. Ancaq Azərbaycan vətəndaşı öz torpağından bir addım geri atmayıb. Dedilər ki, öldü var, döndü yoxdur. Sona qədər gedəcəyik. Müharibə dövründə Ermənistan ordusunda 10000-dən çox fərari olub. Azərbaycan ordusunda bir dənə də fərari olmuyor. Yaralı əskər və zabitlərimiz hərbi hospitallarda, xəstəxanalarda həkimlərdən xahiş edirdilər ki, bizi tezliklə sağaldın, biz qayıdaq döyüş meydanında. Biz öz missiyamızı başa vurmalıyıq. Azərbaycan xalqı
öz büyüklüğünü gösterdi. Yüksek menevi ruhunu gösterdi. Ve bu gelebenin sebepkarı da Azerbaycan halkıdır. Biz birlik, irade, ezmikarlık, milli ruh göstererek tarihi misyamızı yerine getirdik. Ve bundan sonra Azerbaycan yalnız inkişaf edecek. Bundan sonra bizim azat edilmiş torpaqlara hayat kaydacak. Ve ben demişim, bizim her birimiz bu işte fəal olmalıdır. Biz düşman tarafından dağıdılmış şehir ve kentlerimizi birlikte bərpa edeceğiz. Bizim irademiz de var, imkanlarımız da var. Azadlık meydanında paradlar çok geçirilib. Ancak bu paradın xüsusi önemi var. Bu zəfər paradıdır. Bu tarihi hadisedir. Paradların birinde ben demiştim ki, parada 2016 ilde Lələtəpe yüksekliğine kaldırılmış bayrak getirilecektir. Demiştim ki, gün gelecek ve bugün işgal altında olan torpaqlarda kaldırılan Azerbaycan bayrağı azadlık meydanına getirilecektir. Ve bugün geldi. Bu tarihi günün şahidi bizik, Azerbaycan halkıdır. Biz bundan sonra ancak ve ancak ileri gideceğiz. Öz çıkışımı meşhur kelamla yekunlaştırmak isterdim. Herkes bilir ki, Ermenistan rehberliği biri bundan evvel demiştir ki, Qarabağ Ermenistandır ve nöqtə. Mən isə demiştim ki, Qarabağ Azərbaycandır. Bugün bütün dünya görür ki, Qarabağ Azərbaycandır. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşk olsun Azərbaycan ordusuna, yaşasın Türkiyə-Azərbaycan dostluğu, qardaşlığı, yaşasın Azərbaycan əskəri. Türkiye Respublikası'nın Prezidenti Cenab Recep Tayyip Erdoğan. Sayın Cumhurbaşkanı, aziz kardeşim, Azerbaycan Silahlı Kuvvetleri'nin kahraman mensupları, Azerbaycanlı can kardeşlerim, sizleri en kalbi duygularımla, muhabbetle, hürmetle selamlıyorum. Bu zafer gününüzde sizlerle beraber olmaktan büyük bir bahtiyarlık duyuyoruz. İlham Aliyev kardeşime nazik daveti ve misafirperverliği için şükranlarımı sunuyorum. Azerbaycan'ın 44 gün süren destansı mücadelesinde şehit düşen yiğitlere Cenab-ı Allah'tan rahmet, gazilerimize aciz şifalar diliyorum. Şair Bahtiyar Vahapzade'nin dediği gibi, hardan senin oldu bizim Qarabağ, adı sahibini demir mi aşkar? Hoşlukla vermezler toprağı, ancak kanla mühürleyip zorla alırlar. İsa bulağının zümzümesini Cabbar'ın, Seyid'in, Han'ın sesini, dalgalı Qarabağ şikestesini
Babek türbesini nice pay verim. Karabağ'ı 30 yıllık hasretin ardından ana vatanla buluşturan Azerbaycan ordusunun neferlerini tebrik ediyor, onları dualarla cepheye gönderen anaların ellerinden öpüyorum. ...20 Ocak'ta şehitlerin kabirlerine bırakılan karanfiller nasıl bağımsızlığı hatırlatıyorsa, şimdi de Dağlık Karabağ bölgesine has Harı Bülbül Azerbaycan topraklarının özgürlüğünün simgesi haline gelmiştir. Azerbaycan'ın hem askeri hem diplomasi alanında elde ettiği bu başarıda en büyük paylardan biri şüphesiz ki kıymetli kardeşim Cenab Prezident İlham Aliyev'e aittir. Kardeşim İlham Aliyev böylelikle merhum Haydar Aliyev'in kendisine vasiyet olarak bıraktığı arzusunu da yerine getirmiştir. Bu vesileyle güçlü Azerbaycan'ın temellerini atan umummilli lider Haydar Aliyev'i de burada rahmetle yad ediyorum. Azerbaycan kardeşim İlham Aliyev'in dirayetli liderliği altında inşallah destan yazmaya devam edecektir. Kıymetli kardeşim, aziz Azerbaycan halkı, Türkiye Azerbaycan'ın yürüttüğü mücadeleye en başından itibaren tüm kurum ve kuruluşlarıyla destek vermiş, bütün imkanlarıyla Azerbaycanlı kardeşlerinin yanında olmuştur. Türkiye olarak Azerbaycan'la münasebetlerimizde kendimize her zaman büyük lider Heydar Aliyev'in iki devlet tek millet şiarını rehber aldık. Gazi Mustafa Kemal Atatürk'ün veciz ifadesiyle Azerbaycan'ın kederini kederimiz, sevincini sevincimiz bildik. Bu anlayışla Karabağ'ı 30 yıl boyunca sinemizde yara eyledik. Bugün de bu yaranın kapanmasının sevincini paylaşmak, bu şanlı zaferi birlikte kutlamak için aranızdayız. Azerbaycan'ın topraklarını işgalden kurtarmış olması mücadelenin bittiği anlamına asla gelmiyor. Bugüne kadar siyasi ve askeri alanda sürdürülen mücadele bundan sonra çok daha farklı cephelerde devam edecektir. 30 yıllık işgal döneminde bu bölgelerin virane haline geldiğini, taş üstünde taş kalmadığını hep birlikte gördük. Kardeşim İlham Aliyev'in dediği gibi Fuzuli şehrinde bayrak asmaya bina dahi bulunamamıştır. Bütün şehirler tarumar edilmiş. Bütün köyler yerle yeksan olmuş. Mezarlıklar bile tahrip edilmiştir. Camiler yıkılmış. Minareler aynı şekilde tarumar olmuştu. Ermenilerin bazıları her şeyi yıktıkları gibi tarihi ve kültürel varlıkları da, tabii zenginlikleri de yağmaladılar. Bütün bu tahribatın hesabının sorulması gerekiyor. Savaş sırasında Gence, Terter, Adam, Berde, Acabedi gibi Azerbaycan toprakları da hedef alınmıştır. 100 masum sivil şehit edilmiş, anneler yavrusuz,
Çocuklar anasız babasız bırakılmış. Saldırılar sonucunda 416 kardeşimiz de yaralanmıştır. Savaş hukuku ağır biçimde ihlal edilmiş. İnsanlık onuru ayaklar altına alınmıştır. Bunları görmezden gelenlerin gözleri kadar vicdanları da körleşmiştir. Her mecrada bunun hesabını sormak boynumuzun borcudur. Yıllardır doğdukları yerlerden uzak kalarak memleket hasretiyle yanıp tutuşan 1 milyon kaçkın, göçkün kardeşimiz artık doğdukları topraklarına dönebilmek için sabırsızlanıyor. İnşallah en kısa sürede bu kardeşlerimizin hasretinin sona ereceğine inanıyoruz. Aziz kardeşlerim, Dağlık Karabağ yıkım, katliam ve gözyaşından başka hiçbir şey getirmeyenlerin de artık akıllarını başlarına toplaması gerekiyor. Ermeni yöneticiler halkın kaynaklarını, Azerbaycan'ın topraklarını işgal altında tutabilmek için harcamıştır. Halbuki bu kaynaklar anlamsız müdafaa hatlarına, silahlara, gözlerini kin ve kan bürümüş yöneticilerin ihtiraslarına harcanmamış olsa bugün manzara çok daha farklı olurdu. Ermeni politikacıların bunu çok iyi tahlil edip barış ve istikrar temelinde geleceği kurma konusunda cesur adımlar atmalarını temenni ediyoruz. Ermenistan halkının da kendilerini geçmişin yalanlarıyla avutarak fakirliğe mahkum eden diasporanın esaretinden kurtulmasını diliyoruz. Batılı emperyalistlerin gaz vermesiyle bir yere varılmayacağı görülmeli. Düşmanlık yerine iyi komşuluk temelinde ilişkiler yeniden ele alınmalıdır. Ermenistan halkı Karabağ'da yaşananlardan ders çıkarırsa bu bölgede yeni bir dönemin başlangıcı olacaktır. İlham Aliyev kardeşim Azerbaycan halkının yaşadığı onca acıya rağmen kalıcı istikrar için takdire şayan bir tavır sergilemektedir. Sayın Cumhurbaşkanı'nın bu iyi niyetli çabalarını biz de destekliyor, muhataplarınca değerlendirilmesini arzu ediyoruz. Şehitlerimizin fedakarlıkları sayesinde Azerbaycan toprak bütünlüğünü hamdolsun yeniden tesis etmiştir. Artık Azerbaycan toprakları yıllardır hasret kaldığı Terter çayının sularına kavuşmuştur. Şuşa'nın dağlarının başındaki duman artık dertli değildir. Tutsak Harı Bülbül artık özgürdür, daha parlak açacaktır. Köndelen çay artık daha coşkun akacak. Aras türküsünü daha güçlü çığıracak. Karabağ şikestesini okuyan nefesler daha yüksek, daha güçlü çıkacaktır. Aras'ı ayırdılar, mil ile doyurdular. Ben senden ayrılmazdım, zor ile ayırdılar. Aylaçın, canlaçın, ben sene kurbanlaçın. Güzelliğine kurban olduğumuz laçın artık özgürdür. Laçın gibi, Şuşa gibi, Fuzuli, Cebrail, Zengilan,
Qubadlı, Adam ve Kəlbəcər de artık özgürdür. Bugün Azerbaycan'ın milli şairi, büyük mücahit Ahmet Cavad Bey'in ruhunun şad olduğu gündür. Bugün Nuri Paşa'nın, Enver Paşa'nın, Kafkas İslam Ordusu'nun, yiğit neferlerinin ruhunun şad olduğu gündür. Bugün Azerbaycan şehitlerinin serdarı, Mübariz İbrahimov'un ruhunun şad olduğu gündür. Bugün hepimiz için, tüm Türk dünyası için zafer ve gurur günüdür. Rabbime bizlere bu günleri yaşattığı için sonsuz hamd ediyorum. Bugün burada tüm kalbimle bir kez daha tekrarlamak istiyorum. Karabağ Azerbaycan'dır. Karabağ artık ana vatanıyla kucaklaşmış 30 yıllık hasret son bulmuştur. Bundan sonra Türkiye ve Azerbaycan olarak hedefimiz bu toprakları daha müreffeh, daha gelişmiş, çocuklarımız için daha yaşanabilir bir yer haline getirmek için mücadele etmektir. Türkiye ve Azerbaycan sırt sırta verdikleri sürece Allah'ın izniyle zorlukları aşmaya, başarıdan başarıya koşmaya devam edecektir. Rabbim yar ve yardımcımız olsun diyorum. Bu düşüncelerle sözlerime son verirken bütün Azerbaycan halkını, değerli kardeşim Cumhurbaşkanı İlham Aliyev'i ve şanlı Azerbaycan ordusunu, Türk ordusunu yürekten tebrik ediyorum. Aziz şehitlerimizi bir kez daha rahmetle yad ediyor, gazilerimize acil şifalar diliyorum. Sağ olun, var olun, Allah'a emanet olun. Dikkat! Azerbaycan'ın demir yumruk emeliyatıyla başlanan vatan muharebesinde kazandığı tarihi galibiyete hasrolunmuş zafer paradı başlanır. Parad! Sivak! Hiver! Tertemeli hoşlar! Mesafe bir çizikler. Birinci görüş düz. Tamamlarsa tüm. Dikkat saha. Silahlı güvelerin parad heyetlerinin tentener marşına Zafer Ordenli General Leytenant Cenab
Kerim Veliye başçılık edin. Neten Muharibesi'nde büyük galibiyete hazır olunmuş Zefer Paradını birleşmiş her bar kesirmiş hayat edilir. Her bir dirijör, emektar ince senet, kadimi, polkovnik leytenant, Rüfet Ahunzade'dir. Silahlı kuvvetlerin şahsiyeti Azerbaycan Respublikası'nın devlet bayrağı ve şanlı her tarihimize kızıl harflerle yazılmış 44 günlük Vatan Muharebesi'nin zafer bayrağı altında azadlık meydanına tribünye doğru ilerleyin. Devlet bayrağı ve zafer bayrağının ardınca Azerbaycan ordusunun koşun devlerinin bayrakları tribünye yakınlaşıyor. Vatan Muharebesi'nde, mükeddes dövüşlerde, esir kahramanlık, şücaat, reşadet ve yüksek peşekarlık nümuneleri göstererek halkımıza büyük garabenin sevincini yaşatan Müdafiye Nazirliği, Suisi Teynatlı Kuvvetleri'nin herbi kuluşları tribün önünden geçir. Üç kutudan ibaret para teyatına Suisi Teynatlı Kuvvetlerin komandanı ve Vatan Muharebesi kahramanı General Leytenant Hikmet Mirzayev başçılık edin. Devlet tehlikesizliği hizmetinin emektaşlarından ibaret para heyeti. Heyete General Mayor Revşen Muhtarov başçılık edir. Polkovnik
Basın ordunun suisi teynatları. Polkovnik Mehmet Hüseyinov'un başçılık ettiği 2. Ordu Korpusu'nun parade heyeti artık tribüne karşısındadır. Sırdaşın var, silahtaşın var. Tarihe gök olan er savaşın var. Ne yakşı, ne yakşı Türk kardeşin var. Parade heyetlerine General Mayor Resul Tayyip başçılık edir. İşler Nazirliği'nin dahili koşullarının parade heyeti tribüne yakınlaşır. Parade heyetine General Mayor İnkılap Muradov başçılık edir. Azerbaycan Respublikası
prezidentinin, tehlikesizlik hizmetinin, milli gvardiyasının, herbi kuruluşlarının ibaret parade sen yalnız değilsen Azerbaycan'ım. Yaşasın Türkiye Azerbaycan kardeşliği. Bugün herbileriz kuvveleri ve devlet serhat hizmeti, deniz muhafizasının dövüş gemileri ve katerleri de Hezer'in sahil sularında sıralanmışlar. Onlar Hezer'in ve Baytaht Bakımızın tehlikesizliği namine her bir emre her an hazırdılar. Demir yumruk ameliyatının ve tem muharebesinin gazileri azadlık meydanına dahil olurlar. Gelin demir yumruklu gazilerimizi yürekten salamlayak. Onlara muhteşem galibiyetin kazanılmasında hizmetlerine göre çok sağ olun diyey. Zefer paradında Azerbaycan gazilerine zefer dolu salamlar. Üzerinde Karabağ Azerbaycan'dı sözler yazılmış löperi görürsünüz. Düşmanlarımız vaktiyle Azerbaycan teknik ve otomobillerinden götürdükleri gönderilerle divar örmüştüler. Biz ise 2000'e çok nümreyle Karabağ Azerbaycan'dı sözlerin yazmışı. Düşmenden ganimet götürülmüş hərbi texnikalardan çok az bir kismi azadlık meydanına getirilerek nümayiş olunur. Kamaz markalı avtomobil koşusunda D
30 topları. Ural markalı avtomobilin koşkusunda D20 topları. Koşku üzerinde 20 milimetrelik zenit kurguları. Vaktiyle düşman değildi ki, bizim tanklarımız Bakı'ya doğru ilerleyecek. Bəli, düşman texnikaları Bakı'ya geldi. Azadlık meydanındadır. Məğlubiyyətin, iflasın rəmzi kimi. Koşku üzerinde 23 milimetrelik zenit kurgusu. Şirka. Zenit raket kompleksi ASA 1T. Koşku üzerinde zenit raket kompleksi KUB. Bunlar istifadeye yararlı tekniklerdi. MTLB üzerinde AZP 57. Koşku üzerinde piyadaların dövüş maşınları. Koşku üzerinde T-72 tankları. İndi ise sarsıdıcı, dağıdıcı zerbelerle mahvedilmiş istifadeye yararsız teknikalardan bir kısmı. Zirehli koşku üzerinde 122 milimetrelik özü yeryen artilleriya kurgusu Gvazdika. Koşku üzerinde BM1 gradları. Koşku üzerinde piyadaların dövüş maşınları. Hedim 1, Hedim 2. Koşku üzerinde T-72 tankları. Zirehli, UAZ Patriot, UAZ Santer minik avtomobilleri.
Zil 131, Ural ve Kamaz yük otomobilleri. Dikkat! İndi ise hususi teyinatlı otomobil, zirehli teknika ve silah sistemleri kolonu azadlık meydanına dahil olur. Kolona Karabağ ordenli General Leytenant Nizam Osmanov başçılık edir. İdare etme maşınları. Zireli Sandkat Storber otomobil üzerinde 12.7 milimetrelik NSB planyotu. Sandkat Stormer zirehli otomobili üzerinde tank aleyhine idare olunan Spike ER raketleri. Sandkat üzerinde tank aleyhine raketler Enlos ve Lahat. Sandkat Stormer zirehli otomobiller üzerinde 120 milimetrelik mine atanlar Spear. Çevik hareket maşınları. Zirehli piyada taşıyan maşınlar. Transportörleri. Meteor 82A zirehli transportörleri. Koşku üzerinde piyadaların döş maşınları PDM 2 ve PDM 3'ler. (Gülüyor)
hava hücumundan müdafiə silahları sistemlerinin kolonu Azadlık Meydanı'na daxil olur. Kolona Müdafiə Nazirinin Mavini, Hərbaba Qüvvələrinin komandanı Zəfər Ordenli General Leytenant Ramiz Tahirov başçılık edir. Tribun önündən keçən Zenit raket komplekslərini ardıcıllıqla təqdim edirik. Modernləşdirilmiş ASA 1T. Thank you.
düşmene sarsıtıcı, dağıtıcı zerbeler vuran en müessir pilotsuz uçuş aparatı Bayraktar T-1-2. Platform üzerinde Hermes 450 ve Hermes 900 pilotsuz uçuş aparatları. Kobra zirehli avtomobiller üzerinde kuzgunlar azatlık meydanına dahil olur. Pilotsuz uçuş aparatları harop. Koşku üzerinde 152 milimetrelik özü gergen Havitsa Akasya. Koşku üzerinde 152 milimetrelik özü gergen artilleri kurgusu Mısta S. Koşku üzerinde 203 milimetrelik özü gergen artilleri kurgusu piyonlar. Koşku üzerinde 220 milimetrelik ağır ot saçan toz 1A. Koşku üzerinde tank aleyhine kompleksler Krizantema S. Dana. Yüz yirmi iki, 160 milimetrelik yaylım ateşli reaktif sistemler, gratlar.
2 milimetrelik yaylıma ateşli reaktif sistemler RM-70-85. ...22 milimetrelik yaylıma ateşli reaktif sistemler BM-21 Grad. ...300 milimetrelik taktiki raketler TR-300 kasırga. ...300 milimetrelik yaylıma ateşli reaktif sistemler SMERÇ. ...360 milimetrelik taktiki raketler ekstra. 301 milimetrelik ameliyat taktiki raket sistemi Halaniz. 17 hərbi nəqliyyat desant helikopterləri çütdüyü Qarabağ ordenli polkovnik Həsən Əlim Sadov rəhbərliyi altında Azərbaycan və Türkiyə Respublikalarının dövlət bayraqları ilə Bakı buxtasının üzərindən uçaraq səfər paradı iştirakçılarını salamlayırlar. Bir ürəkdə iki can yaşasın Türkiyə, Azərbaycan! Mi-35 hücum helikopterlər qrupu Azadlıq meydanının üzərindən uçur. Qrup rəhbəri, vətən müharibəsi qəhrəmanı, polkovnik leytenant Rəşad Nadirovdur. Lahat və Spike uzun mənzilli raketləri ilə silahlanmış Mi-17 tipli hərbi nəqliyyat desant helikopterləri. Qrupa Polkovnik leytenant Rəhim Quluzaydı başçılıq edir.
Grupa Karabağ Ordenli Polkovnik Zaur Rüstemov başçılık ediyor. Karabiye has olunmuş zafer paradı.